Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində əməkdar rəssam Vüqar Əlinin dahi Azərbaycan şairi Nizami Gəncəvin anadan olmasının 880 illik yubileyinə həsr olunan İnci Tək Sözlər adlı rəsm sərgisi keçirilib. Rəsimlərin yaranması tarixçəsi, bir çoxları soruşur ki, Xəmsə ilə bağlı dahi şairin, filosofun mütəfəkkir fikirləri əsas nəzərdə tutulub, yəni birinci o fikirlərin kompozisiyalarına interpretasiyası, rəng boyalarla verilmə üslubu nəzərdə götürmüşdüm və bu təkcə illüstrativ Xəmsədən deyil, onun hər bir kəlamı, yəni 5 kəlama 5 rəsm əsəri yaratma bu mənim amalım olub. Tədbirin açılışında Azərbaycan Dövlət Mədəniyyət İncəsənət Universitetinin Game Designer Kafedrasının baş müəllimi Nəzakət Əhmədovanın təqdimatında 7 gözəl poemasına göndərmə olaraq 7 xanım tələbə poemadakı ölkələrin geyimlərini nümayiş etdiriblər. Bəhram obrazındakı aktyor tələbənin ifasında isə Nizami Gəncəvin qəzəli dinlənilib. Biz çalışdıq ki, bu sərgiyə biraz fərqli yanaşaq. Nizaminin obrazı və Nizaminin əsərləri, Nizami ətrafında formalaşan bütün simvolikanı biz çalışmışıq ki, bu sərgimizdə əks etdirək. Adətən Nizamidən danışanda, Nizami həsr olunan tədbirlər olanda ilk növbədə onun Xəmsəsinə müraciət edirlər, poemalarına müraciət edirlər. Biz isə Nizaminin belə deyib başqa bir janrına, kəlamlarına müraciət eləmişik. Daha sonra Azərbaycan Dövlət Mədəniyyət İncəsənət Universitetinin rektoru Professor Ceyran Mahmudova öz çıxışında bildirib ki, bu tədbir Azərbaycan Dövlət Mədəniyyət İncəsənət Universitetinin Nizami ilinə həsr etdiyi layihələrinin yekunudur. Çıxış edən iştirakçılar Vüqar Əlinin yaradıcılığından danışaraq bildiriblər ki, o hər bir mövzunu öz təxəyyülündən, düşüncə süzgəcindən keçirən rəssamdır. Bugün onun nümayiş etdirilən əsərləri Nizami dünyasına, fəlsəfəsinə, sufi düşüncəsinə müraciətdir. Çərkəz Quliyev, Elçin Qurbanov, Səhər Çağı.